Əliyev Əli Cavadovlu Şərur rayonu Yengicə kəndi Həsənov Səid Sarbala oğlu Cəllabad rayonu Əsədli kəndi Nəsirov Ülvi Əsədulla oğlu Saatlı rayonu Qaranuru kəndi Babazadə Elşən Sahib oğlu Qəbələ rayonu Mıxlıqovaq kəndi Kərimov Azad Zakir oğlu Qazax rayonu Kəmərli kəndi Fərid Rüstəmov Zərdab rayonu Kəndəbil kəndi Ümüd Həsanov Quba rayonu Şəmistan Sadıxov Ləriç rayonunun Əvilə kəndi Əzizov Nəzər Ağacəlilov oğlu Kürdəmir rayonu Dəyirmanlı kəndi Camal Bədəlov İsmayıllı rayonu Talıstan kəndi Çazımov Yunus Qasım oğlu Qazax rayonu, Kəmərli kəndi. Rüstəmov Elnur Fərid oğlu, Fəidoğlu, üzr istəyirəm, adı bir də oxuyuram. Şəhidimizin adı Rüstəmov Elnur Fəidoğlu. Xaçmaz rayonu, Əbiliyataq kəndi. Əhmədov Feyruz Məzahir oğlu. Tovuz rayonu, Qocayıb Vadim Ali oğlu. Qobustan rayonu, Sündük kəndi. Əhədzadə Xəyal. Lənkəran rayonu, Nərmənabad kəndi. Ömərov Serxan Mübariz oğlu, Zaqatala rayonu, Yuxarı Tala kəndi. Buğdağlı İsmail, Sabirabad rayonu. Abbasov Adil Nail oğlu, Oğuz rayonu. Qurbanov Cəmil Anar oğlu, Astara rayonu. Abdullayev Elvin Elçin oğlu, Neftçala rayonu. Fətullayev Rafael Rüfət oğlu, Neftçala rayonu. Şirinov Ömər Muğan oğlu Kəlbəcər rayonu Hümbettov Ravi Mübariz oğlu Bakının Yasamal rayonu Vüsul Məlikov Ləriç rayonu Almuçəndi Qasımov Nihat Məhman oğlu Şəki rayonu Kiçikdəhnə kəndi Emin Fərzəliyev Ağcaqəbədi rayonu Süleymanov Xeyal Elxan oğlu Şəmkir rayonu Əzizli Sadiq Zavroğlu Qobustan rayonu, Dərəkənd kəndi. İskəndərov Qorxmaz İskəndərov oğlu, Mingəçevir Dövlət Universitetinin məzunu. Qasımov Rəşad Ənbər oğlu, Cəllabad rayonu, Alar kəndi. Əhmədzadə Məftun Seymuroğlu, Tərtər rayonu, Eboğlu kəndi. 50 şəhidimizdən 34-ünün adı məlumdur və onların adlarını